اول از سن هم بزن سن بکلتن سلام دیرم و هر بریمز از خوشبخت حیات شن گلجه عرض دیرم بجون بیز بوریا بیر مهمی تقبیر چون تبلاشمشم بو تقبیر دارمان ابارت دیچیم علی محمد اولو ارجون دبتاسلقا نامزد گسترده onun seçicilərlə görüşündə iştirak edirik. Ali müəllim həqiqi mənada ən belə bir haqqı səbəl daha gəncdir. Onun gözəl platforması var. Bu platformada seçicilərə nə dərəcədə onların ehtimadına doğru olmağı barədə mənalı platformanın maddəsi vardır. Mən elə başa düşürəm ki, Əli müəllim əgər seçilərsə, Milli Məclisdə bizim hamımızın ehtimadımızı doğrulacaqdır və bizi layiqli sürətdə təmsil edəcəkdir. Bunun üçün mən həm sizə, həm də sizin yaxınlarınızdan çoxları bəlkə burada iştirak eləmir. Onlara üzümü tutub deyirəm ki, ona səs verən adamlar yanılmayacaq. O, hər birimizin yanında olacaqdır. Hər birimizin istək və arzularını lazımı zamanda Milli Məclisdə qaldırıb, onu yerinə yetirməyə cəhd göstərəcəkdir. İndi təkcə özündən asılı deyildi. Belə ki, axı bu düzdür, deputat da müəyyən bir dairədən seçilmiş. O demək deyil ki, o qədər çox böyük hökum sahibidir ki, daha bunu heç kəs əyib dəyişdirə bilməz. O adamın özü də Milli Məclisin üzvü kimi bizim hamımızın istəyi vardılarını bizimə çatdıracaq. Sizin hamıda mən üzdüb deyirəm ki, mən bir müəllim kimi Binəqədi rayon veteranlar təşkilatının sədr mavini kimi indiyə qədər çəkilən bir çox seçkilərdə iştirak etmişəm. O seçkilərdə müşahidəçi qismində iştirak edərkən görmüşəm ki, çoxları seçki məqtəqəsinə gəlib öz səslərini vermirlər. Laqeytlik göstərirlər. Belə deyək, özləri özlərini cəzalandırırlar. Seçkiyə iştirak etməmək üçün yalnız məhkəmə hökumu olmalıdır ki, müəyyən cinayət törətmiş bir gəncin haqqında qətnamə yazanda məhkəmə verir ki, 2 ildə səsdən məhrum. Bu adam özünü məhkəməsiz, özünün iradəsinin gücü ilə məhkəməsiz səsdən məhrum etməsin. Sizin hər biriniz öz yaxınlarınıza, öz qohum əqrəbalarınıza, öz qonşularınıza gücünüz kimə ki sizin hissedirsiniz ki, sözümüz keçəcək, onlara müraciət edin və onların hamısının seçkidə iştirak eləməsini təmin edin. Siz, mən onu demək istəyirəm ki, Əli Orucu Məhəmməd oğluna səs verməklə heç şeydə siz yanılmayacaqsınız, ancaq müəyyən qazancınız olacaqdır. Ona görə sizin hamınıza bir daha müraciət edərək deyirəm ki, seçkidə fəal iştirak edin, bir nəfər kimi.